Türkiyənin koronavirus əleyhinə yeni yerli peyvəndi Turkovak Azərbaycanda da tətbiq edilə bilər. Bu barədə Türkiyənin vitse-prezidenti Fuad Oktay Anadolu Agentliyi müsahibəsində deyib. O bildirib ki, Turkovak vaksinlərinin başda Pakistan, Azərbaycan, Argentina, Kolumbiya və Polşa olmaqla bir çox ölkə ilə üçüncü mərhələ üzrə araşdırmalarla bağlı danışıqlar davam edir. Qeyd edək ki, Türkiyədə koronavirusa qarşı 7 vaksin və 10 dərman hazırlığı üzrə araşdırmalar aparılır. Turkovak ikinci fazaya qədər uğurla sınaqdan çıxan vaksin hesab edilir.